Şimal-Cənub Beynəlxalq Nəqliyyat Dəhlizinin tərkib hissəsi olan Bakı-Quba Rusiya Federasiyası ilə dövlət sərhədli yeni avtomobil yolunun yaşma bağları yaşayış məntəqəsindən başlayaraq tikilməsi ilə bağlı Prezident İlham Əliyevin imzaladığı sərəncamlara əsasən Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən tikinti işləri sürətlə davam etdirilir. Artıq ödənişli avtomagistralın Xızır rayonunun yaşma və Giləzi qəsəbələri arasında yerləşən 30 kilometrlik birinci hissəsi üzrə tikinti işləri tamamlanıb. Qeyd edim ki, yeni avtomobil yolunun tikilməsi nəqliyyat xidmətlərini daha da yaxşılaşdırması ilə yanaşı, bölgədə turizmin inkişafına əlavə təkan verəcək, dəhlizlə yük və sərnişin daşımalarında əsas rol oynayaraq Respublikamızın iqtisadi maraqlarına uyğun yüklərin, o cümlədən tranzit yüklərinin daha geniş cəlb olunmasına, yük həcminin çoxalmasına və gəlirlərin artmasına, ölkəmizin nəqliyyat infrastrukturunun inkişafına, yeni iş yerlərinin açılmasına, öz növbəsində bir çox sosial problemlərin həllinə şərait yaradacaq. Ümumilikdə yeni inşa edilən 150 kilometrlik yol boyu 39 qovşaq və yol ötürücü körpünün 15 hidravlik və kanal körpüsünün 41 kəndlər arası düzbucaqlı yeraltı keçidin 514 müxtəlif diametrlərdə dairəvi beton su ötürücünün və ehtiyat boruların 43 düzbucaqlı su ötürücü boruların 20 avtomobil və malqara keçidinin tikintisi həmçinin müxtəlif gərginlikli elektrik rabitə xətlərinin su, beynəlxalq əhəmiyyətli qaz və neft xətlərinin köçürülməsi nəzərdə tutulub ki, bu çərçivədə də işlər bitmək üzrədir.